Ötən həftənin texnoloji gündəmində maraqlı hadisələr yer alırdı. Birinci xəbərimiz məhz Xiaomi istifadəçiləri üçün olacaq. Xiaomi smartfonlarına Android 12 və MIUI 13 istifadəçi interfeysi gəlir. Artıq hazırlanır bu və önümüzdəki müddət ərzində Android 12-ni və MIUI 13 istifadəçi interfeysini alacaq Xiaomi smartfonlarının ilkin siyahısı internetə sızıbdır. Həmin smartfonların siyahısını sizlərlə bölüşəcəyik ki, baxın görün, öz smartfonunuzun adı orada yer alır, yoxsa yox. Unicode konsorsiyum isə 2021-ci ildə ən çox istifadə olunan emojilərin siyahısını paylaşıbdır. 2021-ci ildə hansı emosiyalar daha ön plana çıxıbdır? O WhatsApp-da göndərdiyimiz, Messenger-da göndərdiyimiz emojilərdən söhbət gedir. Bunların da top 10 listini sizlərlə bölüşəcəm və 3-cü xəbərim Qualcomm şirkəti ilə bağlıdır. Qualcomm şirkəti nəhayət ki, çoxdandır gözlədiyimiz bu ilin flagman prosesorunu təqdim elədi. Təbii olaraq gələn il üçün təqdim olunubdur bu prosesor. Snapdragon 8 Generation 1 adda biraz fərqlənmə var və bu prosesor Snapdragon'un flagman prosesordur. O haqda da detallı məlumat verəcəyi görə Snapdragon 888-dən fərqli olaraq Snapdragon 8 Generation 1-də nələr dəyişib? Gəlin Azercell-in təqdimatında ötən həftənin texnoloji gündəmini dəyərləndirək. Azercell, rəqəmsal dünyanı yarat. Xiaomi şirkəti update yenilənmə mövzusunda nə qədər xəsis olsa da, nəhayət ki Android 12 ilə bərabər MIUI 13 istifadəçi interfeysini hazır vəziyyətə gətiribdir və önümüzdəki həftələrdə yavaş-yavaş bu yenilənmələri paylamağı planlaşdırır və ilk yenilənmələri alacaq smartfonların adları məlumdur. Təbii olaraq yeni istehsal olunacaq Xiaomi 12 seriyasında artıq həmin əməliyyat sistemi gələcək, lakin digər seriyalar zamanla bu yenilənməni əldə eləyəcəklər. Gəlin bir neçəsinin adına nəzər salaq və bu videonun açıqlama qismində tam siyahını da sizlərlə bölüşəcəm ki, girib orada öz cihazınızı axtarasınız. Deməli, Xiaomi Mi 11, Mi 11 Lite, Mi 11 Pro, Mi 11 Ultra, Mi 11T modelləri Android 12-ni əldə eləyəcəklər. Bundan əlavə Redmi Note 8, ancaq köhnə Note 8-lər yox, 2021-ci il istehsal olan Note 8-lər də Android 12-ni daha doğrusu əldə eləyəcəklər. Redmi Note 10 Pro, Pro Max da həmin bu siyahıda yer alır. Mi 10, Mi 10S, Mi 10 Pro, Mi 10 Ultra, Mi 10T smartfonlar da bu yenilənmədən faydalanacaqlar. Əlavə olaraq Poco X3 Pro və Poco F3, Mi Mix 4, Redmi 10 smartfonlar da siyahıda yer alır ki, onlar Android 12-ni və MIUI 13 istifadəçi interfeysini əldə eləyəcəklər. Bundan başqa başqa bir siyahıda var, yəni gələcəkdə bu yenilənməni əldə eləyəcək cihazların da siyahısı var. Onu açıqlama qismində bölüşəcəm və bir məsələni də qeyd edim ki, elə cihazlar olacaq ki, onlar Android 12-ni almasalar da MIUI 13 istifadəçi interfeysini əldə eləyəcəklər. Unicode konsorsiyumu 2021-ci il üçün maraqlı bir araşdırma aparıb. Bu araşdırmaya əsasən 2021-ci ildə istifadə olunan emojilərin reytingi tərtib olunub. Hansı daha çox istifadə olunub? Birinci yerdə gözündən yaş gələrək gülən haha emojisi yer alıbdır. Ekranda görürsünüz. İkinci yerdə ürək emojisidir. Üçüncü yerdə gülə-gülə gözündən yaş gəlib, eyni zamanda yıxılan emoji yerləşdirilibdir. Dördüncü yerdə like emojisidir. Biraz səmimiyyətsiz bir emosiyadır bu. Beşinci yerdə ağlamaq qərarlaşıb, diqqətimi çəkən 10-cu sıradır. Baxın, bu gördüyünüz səmimiyyətsiz emoji məhz 10-cu sırada qeyd alınıbdır. Bunu kiməsə atanda əsəbləşir və yaxud da sizə belə emoji gələndə əminəm ki, əsəbləşirsiniz və belə səmimiyyətsiz emojidən ümid edirəm istifadə eləmirsiniz və məncə də yerinə layiqdir, elə 10-cu yerdə qalsa yaxşıdır. Qualcomm şirkəti çoxdandır gözlədiyimiz Snapdragon prosesorunu təqdim elədi. Söhbət flagman bir prosesordan gedir. Snapdragon 8 Generation 1 prosesoru təqdim olundu. 4 nanometrli bir arxitektura əsasında hazırlanıbdır. Yəni arxitekturanı kifayət qədər aşağı çəkə biliblər. Ötən ilki çip 5 nanometrli bir arxitektura əsasında hazırlanmışdı. Yadınızdadırsa Snapdragon 888-dən söhbət gedir. Lakin Qualcomm mütəxəssisləri bunu 4 nanometrə çəkməyi bacardılar və nüvələrin sayında dəyişiklik olmasa da nüvə gücündə önə çıxan dəyişikliklər var. Belə ki, bir ədəd 3 GHz-lik
Cortex X2 nüvəsindən istifadə edir bu chipset. Əlavə olaraq 2.5 GHz-lik 3 ədəd Cortex A710 nüvəsində quraşdırılıb bu prosesorda və son olaraq 1.8 GHz-lik 4 Cortex A510 nüvəsi də bu prosesorda quraşdırılıbdır. Yəni total olaraq 8 nüvədən ibarətdir. Əlavə olaraq CPU tərəfində 20% təkmilləşmə, GPU tərəfində qrafik oynadıcı tərəfində 30% güclənmə var ötən ilki prosesorla müqayisədə və 200 megapikselli kamera dəstəyini də əldə edib. Böyük ehtimalla artıq biz yeni cihazlarda 200 megapikselli kameranı görə biləcəyik. Əlavə olaraq 36 megapikselli üçlü kamera dəstəyi də var. 60 Hz 4K və 144 Hz-lik ekranlara quraşdırmaq olur bu chipseti. İlk olaraq məhz Moto Edge X30 smartfonunda gəlməlidir bu chip. Sonra isə Xiaomi'nin 12 seriyasında artıq biz yeni chipseti görə biləcəyik. Belə dostlar, xəbərlərlə bağlı rəy bölməsində öz fikirlərinizi paylaşmağı unutmayın. Yeni Snapdragon'un flagman prosesorunu bəyəndinizmi? Xiaomi'nin update-ləri sizi qana eləyirmi? Gəlin rəylərdə bunları müzakirə edək. Kanalımıza abunə olmaq və videonu bəyənmək də yaddan çıxmasın. Hey, sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.